Ruslar Ruskiye, Amerikalılar Amerikancı deyirlər, erməni deyir erməniyəm, heç demir Hristiyanam. Hayes Türkçesi dillər əzbəridir. Milləti olmayanın dini, dini olmayanın isə imanı olmaz. Farslar bizə Türk deyir, biz özümüzə Türk deməyə qorxuruq, utanırıq, Türk ola ola. Bəzilər də ideyaya uyaraq Azəri kəlməsini də işlədirlər. Bu da Özbək, Qırğız kimi Türk anlamına gəlir. Fanatizmin dini olmaz. Qrupu partiyası olar. Hər hansı bir qalıboy cəmiyyətdə də birləşə bilərlər. Ancaq əslini danan qatır adlandırılıb dədə-babalarımız tərəfindən. Nəsəl batalar sözlərimizdə də öz əksini tapıb. Yüz illərdir Farsla mübahisədəyik ki, biz Türk millətiyik. Türk kəlməsindən ötürü, yəni Nizami Türk şairidir. Yəni bu tək kəlmənin mənası olmadı. Jirinovski eta Rusiya qışqıranda Ruslar ura deyirlər. Biz əslimizi dananlara deməyə söz tapmırıq. Erməni isə nə qədərdir erməniliyində qalacaqsa biz də irsimizdən imtina edə bilmərik. Bu ideya yox, əqidə, amal və məqsəd olmalıdır. Bir ailənin ayrı-ayrı övladları başqa məzhəbə xidmət etsələr də onları din yox, dil, irs birləşdirir. Bu da sitatın sonu.